Baktöyen informasiya qərargahı öz işini davam etdirir. Bakon Artiq Əfirdədir. Studiyada mənəm Sıravis Maliyaşaroğlu. Qonaqlarımız parlamentin deputatı Sahib Aliyev. Sahib mənim, hoş gəlmişsiniz. Və Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə. Arzuxan mənim, hoş gəlmişsiniz. Sahib mənim, Qazax rayonunda Azərbaycan-Ermənistan şərti sərhədi adlandıracağım. Çünki hələ ki sərhədlər müəyyənləşməyib. Şərti sərhəddə növbəti komissiyaların görüşü keçirildi. Komissiyaların üzvləri növbəti dəfə sərhəddə görüşdülər. Və görüşlə bağlı heç bir təfərrüat nə Azərbaycan mediasında, nə də Ermənistan mediasında əks olmayıb. Necə düşünürsünüz, görüş hansı ab havada keçdi? Əslində bu görüşün nəticəsi bitməsi üçün Ermənistan tərəfi, eləcə də Ermənistandan geosiyasi alət kimi faydalanmağa çalışanlar əllərindən gələni etdilər, bilirsiniz ki. Və etməkdə də davam edirlər. Amma bununla yanaşı heç bir tərəfin heç bir açıqlama verməməsi konkret olaraq nədən söhbət gedib. Belə düşünməyə əsas verir ki, ola da bilsin ki, doğrudan da müəyyən rəlləyişlər var. Sadəcə bilirsiniz ki, Ermənistanda bu cür rəlləyişlər bir mənalı qarşılamır. Nəinki Ermənistanda, eləcə də Ermənistana havadarlıq edənlər Azərbaycanla havadarlıq etdikləri ölkə arasında iki tərəfli görüşlərdə hər hansı uğurlu nəsə əldə ediləndə başlayırlar rəsmi rəvana qarşı çeşidli təzikləri. Ona görə də ola bilər məhz bu səbəbdən heç bir şey açıqlanmır, amma gündəlik bəlli idi təqribən öncədən. Bu məhz anklavlar, eksklavlarla bağlı məsələ gündəlikdə olmalıydı ilk növbədə. Azərbaycanın işğal altında bilirsiniz ki, 8 kəndi qalır. O kəndlərin qaytarılması məsələsi gündəlikdə olacaqdı. Bir də Ermənistan tərəfi hələ özləri bu görüşdən təqribən bir-iki həftə əvvəl açıqlama vermişdilər ki, minalanmış ərazilərin xəritəsi ilə bağlı onlar nəsə güya xeyrxahlıq göstərməyə çalışırlar. Düzdür, bizdə onsuz da şübhə doğururdu. İndi bilmirəm, bununla bağlı nəsə olub-olmayıbdır bu məsələlər. Amma hər halda fikirləşirəm ki, iki tərəfli formatda keçirilən bu 6-cı görüşdür və bu görüşlərdə sadəcə delimitasiya məsələləri müzakirə olunmur. Eyni zamanda biz ötən il dekabrın 7-sində Prezident Administrasiyası ilə Ermənistan Başnazirliyi aparatının bircə bəyanatları oldu. Bəzən bu bəyanatlar üçün ilkin hazırlıq da bu cür çox önəmli belə deyək, rəlləyişlər üçün ilkin hazırlıqlar da məhz bu cür iki tərəfli formatlarda görülür. Osman Əmim, sizin fikirləriniz görüşlə bağlı. Niyə sizcə təfərrüatlar və detallarla bağlı heç bir məlumatlar paylaşılmır? Qeyd olundu, bu sadəcə 6-cı görüşdür və təxminən Demarkasiya Delimitasiya Komissiyası il yarımdakı fəaliyyət göstərir. Və bu il yarım ərzində bundan əvvəlki 5 görüşdə faktiki olaraq ciddi nəticə əldə olunmayıbdır. Və bu dəfə də əvvəlcədən təxmin edilirdi ki, ilk növbədə Azərbaycanın işğal altında olan 8 kəndi ilə bağlı məsələ müzakirə olunmalıdır. Və 4 kənd, o kəndlər ki, Qazaxın 4 kəndi, hansılar ki, Azərbaycan ərazisində bilavasitə bitişikdir, anklav hesab olunmurlar, o kəndlərin ermənilər tərəfindən boşaldılması prosesini də təxminən belə məlumatlar da getmişdir. Erməni mətbuatında da bununla bağlı məlumatlar vardı. Və əslində biz gözləyirdik ki, bu dəfəki görüşdən indi hələ nəticələr barədə məlumat verilmir, amma o 4 kəndin ilkin olaraq taliyə ilə bağlı məsələyə aydınlıq gətirilməlidir, hesab edirəm, bunu gözləyirdik. Və ondan sonra isə digər anklav olan kəndlər, Kərki, Naxçıvanın və Qazağın yerdə qalan 3 kəndi anklavda olan kəndlərlə bağlı məsələyə aydınlıq gətirilməlidir. Təbii ki, demarkasiya, delimitasiya prosesi illər boyu uzana bilər. Yəni bu təkcə Azərbaycan-Ermənistan arasında olan münasibətlər fonunda deyil. Bütövlükdə dünyada, dünya praktikasında sərhədlərin müəyyənləşməsi illər boyu çəkə biləcək bir prosesdir.
Ve zamanında da biz qeyd eləmişdik ki, sülh sazişini, sülh razılaşmasını bu prosesə bağlamaq doğru düzgün deyil. Çünki qısa müddət ərzində əgər tərəflər arasında münasibətlərin normallaşması nəzərdə tutulursa, bu sərhədlərin müəyyənləşməsinə bağlanmamalıdır. Əks halda bu proses illər boyu uzana bilər. Hərçənd ki, izlədiyimiz bundan ibarətdir ki, ermənilər bu prosesin uzanmasında maraqlıdırlar. Və hansısa özlərinə uyğun olan bir dövrü gözləyirlər ki, həmin dövrdə daha üstün mövqələrdən çıxış eləsinlər. Bugün Ermənistan məğlub tərəfdir, Azərbaycanın şərtlərini qəbul eləməlidir. Eyni zamanda Sahib Məhəmməd dedi, bir müddət bundan əvvəl erməni mətbuatında var idi bu məsələ ki, demarkasiya komissiyasının iclasında Azərbaycana o mina xəritələrinin müəyyən bir hissəsi veriləcək. Hətta dünən də erməni mətbuatında belə bir məlumat vardı ki, Azərbaycanın 3 rayonunun mina xəritələri veriləcək. Amma sonradan elə ermənilərin özü tərəfindən mətbuatda təksib olundu bu fakt və minalanmış ərazilərin xəritələrinin verilməsi də əslində tərəflər arasında ciddi məsələlərdən biridir ki, bundan əvvəlki verilən xəritələr etiraf olunur ki, cəmi 25% həqiqət özündə əks etdi. Yerdə qalan xəritələr əslində fake xəritələrdir ki, bu gün də biz ondan əziyyət çəkməkdəyik. Aha. Səfəm, sizcə xəritələr mövzusunda biz ortaq məxrəcə gələ bilirik Ermənistandan indiki vəziyyətdə yoxsa yox? Yəni, qərarlaşdıra bildik mi hansı xəritələr əsasən biz delimitasiya, demarkasiya prosesini davam etdirəcəyik? Xeyr, konkret olaraq əgər söhbət bu görüşdən gedirsə, az öncə deyildi. Bu anklavlarla bağlı idi, biz tərəfdən götürəndə eksklavlar və eyni zamanda da az öncə Arzuxan müəllim qeyd etdi, o 4 kəndlə, Qazağın 4 kəndinin geri qaytarılması ilə bağlı məsələ idi. O delimitasiya məsələsindəki o xəritələr üzrə o uzun sürən bir prosesdir və o mütəxəssislərin proses özü uzun sürəndir, ancaq hansı xəritələri əsas götürəcəyik? Biz onu hələ müəyyənləşdirə bilmiş, yoxsa? Məsələ burasındadır ki, Azərbaycan tərəfin bundan bağlı qət mövqeyi ortadadır. Bu nədən ibarətdir? Onu ən yüksək səviyyədə eşitmişsiniz. Azərbaycan ordusu indiki mövqelərlə bir addımda geri çəkilməyəcək, bu bir. İkincisi, Ermənistan tərəfin o irəli sürdüyü xəritələr məsələsini Azərbaycan burada nə siyasi metodologiya görür, nə xronoloji. Ona görə də məhz yerində hər şey müəyyənləşdiriləcək, mütəxəssislərin cəlb edilməsi ilə danışıqlar nəticəsində. Niyə 1970-ci ilin xəritələrinə üstünlük vermək istəyir Ermənistan? Siz əslində, biz bu suala bir neçə dəfə cavab vermişik elə burada da. Onlar fikirləşirlər ki, bu xəritə onların daha çox maraqlarına cavab verir və onlarda bilmirəm hansı belə deyək xəritə varsa, o xəritədə bu məsul anklavlar yoxdur. O da deyəsəm bunların bir hissəsi kimi göstərilir. Onlar ona dayanaraq hərəkət etməyə çalışırlar. Amma məsələ burasındadır ki, elə o 70-ci illərin özündə bir neçə xəritələr mövcuddur. Və o xəritənin özü əslində 75-ci il dedikləri xəritə 49-cu ildəki xəritənin demək olar ki, hardasa tam təsdiqidir. Və bir daha deyirəm ki, bunun hamısı sadəcə demagogiyadır. Və ucudan tərəfin, işğalçı tərəfin, sonra kapitulyasiya aktı imzalayan tərəfin, odan tərəfə, haqlı tərəfə, beynəlxalq normalardan çıxış edən tərəfə öz istəyini yeritmək cəhdidir. Təbii ki, bu anlamsız bir cəhd. Xəritələr mövzusunda bir sizin toxunmam əslində. Çünki fikir verdinizsə, iclas biraz daha uzun çəkdi. Ötən iclaslarla müqayisədə. Düşünürəm ki, iclasın uzun çəkməyində həm də başqa məsələlərində müzakirə ehtimalı ola bilər. Siz necə düşünürsünüz? Ehtimal olunur. Təbii ki, komissiyaya rəhbərlik eləyən şəxslər kifayət qədər kompetent şəxslərdir. Azərbaycanın da, Ermənistanın da baş nazirlərin müavinlərindən söhbət gedir və Azərbaycanı bu komissiyada rəhbər vəzifədə təmsil edən Şahin Mustafayev kifayət qədər təcrübəlidir və eyni zamanda
sülh sazişinin detallarını da müzakirə etmək kompetensiyasında olabilecek şahsi güman edirəm. Ama bu komissiyanın konkret olarak üzerine götürdüğü səlahiyyəti daxilində həll etməli olduğu məsələlər var. Bu məsələləri kənara qoyaraq, ilk növbədə bizim işğal altında olan ərazilərimizdən söhbət gedir. Onları kənara qoyaraq sülh müqaviləsinin detallarını müzakirə etmək hesab edirəm ki, doğru düzgün olmaz. Hər halda bunu mən ümid edirəm ki, bu məsələlər diqqətə alınıbdır. Çünki torpaq işğal altındadırsa və haqlı olaraq tələblərimiz varsa, ilk növbədə həmin tələblər icra olunmalıdır qarşı tərəfdən. Əks halda, əgər bu icra olunmursa, Azərbaycanın doğal haqqı, əraziləri, o ərazilər ki, Azərbaycanın beynəlxalq müstəvidə tanınmış ərazilərdir və elə Paşinyanın özü tərəfindən də əslində o rəqəm səslənirsə və o rəqəmin sərhədləri daxilində olan ərazilərdir. O ərazilər əgər hər hansı bir səbəb bəhanə gətirilərək geri qaytarılmırsa, sülh müqaviləsinin digər məsələlərini müzakirə eləmək hesab edirəm ki, doğru olmazdı. Və xəritələrə gəldikdə isə Azərbaycanın bununla bağlı konkret mövqeyi var. Əslində, Azərbaycan prezidenti də bunu kifayət qədər aydın şəkildə çatdırdı, qarşı tərəfində diqqətinə çatdırıldı. Ayın 10-unda yerli kütləvi informasiya vasitələrinə verdiyi müsahibədə Azərbaycan prezidenti də 18-20-ci illər xəritəsinin mövcudluğu ilə bağlı mövqe bildirdi və əslində ən həqiqəti əks etdirən mövqe də odur. Çünki dəfələrlə demişik, həm Azərbaycan, həm Ermənistan 18-20-ci illərdə mövcud olmuş dövlətlərin siyasi varisləri özlərini elan ediblər. Elə 91-ci il konstitusiya haqları ilə müstəqillik haqqında və həmin ərazilərin həmin dövlətlərin əgər siyasi varisləri təbii ki, həmin ərazilərin də varisləri hesab olunmalı. O zaman da Azərbaycanın əraziləri 114 min kvadrat kilometr olub və bugün üzərində çox ciddi manipulyasiyalar gedən kənar güclər tərəfindən Zəngəzur bölgəsi də tam olaraq Azərbaycan ərazisi olubdur. Kənar güclərin adını çəkdi Arzuxan müəllim. Kənar güclərdən Azərbaycana qarşı olan reaksiyaların biz hələ yaxın günlərdə şahid olduq. Avropa Şurasını nəzərdə tuturam. Parlament Assambleyasının Azərbaycana qarşı olan qərəzindən sonra bizim nümayəndə heyətimizin adekvat cavab tədbirlərindən sonra sanki bir durğunluq var. Səs çıxmır Avropa Şurasından. Sizcə Avropa Şurası Azərbaycanla münasibətləri yaxın perspektivdə düzəltməyə cəhd eləyəcək, yoxsa münasibətlər elə bilə donmuş vəziyyətdə qalacaq? Mən fikirləşmirəm ki, münasibətlər bu şəkildə qalmalıdır, qala bilməz və ümumiyyətlə, mən bu fikirdəyəm ki, Azərbaycan təkcə Avropa Şurası Parlament Assambleyası ilə bağlı yox. Bütövdə Avropa Şurası ilə bağlı məsələyə hər tərəfli şəkildə yenidən baxmalıdır və biz hər tərəfli fikirləşdikdən sonra qəti qərar qəbul etməliyik. O qurumda qalmalıyıq, yoxsa yox. Sizcə? Eyni zamanda da Avropa Şurası İnsan Haqları Məhkəməsinin yurisdiksiyasını biz tanımalıyıq, yoxsa yox. Bununla da bağlı biz qəti qərara gəlməliyik. Çünki bu məhkəmənin qərəzli və siyasi baskılar altında qərar çıxardığı heç kəsə sir deyil. Siz baxın, 2023-cü ilin 22 sentyabrında bu məhkəmə Ermənistan tərəfin şikayəti əsasında biz öz torpaqlarımız üzərində suverenliyimizi tam təmin etdikdən cəmsi 2 gün sonra Azərbaycana qarşı qərar çıxardı. Operativliyə siz baxın. Hətta ola bilərdi ki, Ermənistanın özünün bundan xəbəri yoxdur. Amma siz təsəvvür edin, indi mən sizə bir fakt deyəcəm. Bu Çıraqovların Ermənistan hökumətinə qarşı bilirsiniz ki, şikayətləri vardı. Bu şikayət 2005-ci ildə verildi. Bu şikayətə 10 il sonra baxıldı. Düz 10 il sonra, 2015-ci ilin yayında baxıldı və özü də cəmsi işğalçı dövlətə qarşı 6 nəfərli yayılıydı. Hər bir nəfərə 5000 cəmsi avro təzminat ödəmək haqqında qərar çıxartdı. Cəmsi 5000 avro. Təsəvvür edirsinizmi? Halbuki Azərbaycanla bağlı, güya ki, bəzən haqları pozulub-pozulmadığı hələ sual altında olan, bəzən məhkəmədəkilərin müəyyən savadsızlıqları
üzerinden bu tür şikayetler gelir, onu da bilirsiniz. Elə məbləğdə cərmələr çıxarırlar ki. Amma indiki halda belə cərmə çıxarıldı. Və o zaman düz Çıraqovlardan 5 ay sonra şikayet ərzəsiyle bir Minas Sərkisyan deyilən Göranboyun Gülüstan kəndində yaşamış bir hay vardı. O da şikayet etmiş. Həmin şikayetlərə eyni dövrdə baxıldı. Yəni bu məhkəmədir. Əgər doğrudan da siz məhkəməsinizsə, burada süni balans yaratmaq nəyə görə idi? Və yaxud tutaq ki, bu Dilqəm Əskərovla Şahbaz Quliyevin məhkəmə işləri. O zaman bunların xanımları şikayət etdilər. Bunların işlərinə 2 il sonra baxıldı, yəni kommunikasiyaya götürüldü. Və kommunikasiya müddəti uzağı 3 il çəkməli idi, amma 6 il çəkdi. Və ötən ilin oktyabr ayında qərar çıxarıldı ki, rədd edilsin şikayət. Niyə rədd edilsin bilirsiniz? Güya Dilqəmlə Şahbaz o hay girovluğunda olarkən xanımlarına bununla bağlı etibarnamə verməyiblər ki, onların adına şikayət etsin. Onlar deyirlər ki, bizə imkan verilmirdi, bizim məktublarımız belə yoxlanılırdı və s. və ilə rədd ediblər ki, yox, belə bir şey ola bilməzdi. Yəni bu dərəcədə belə deyək, qərəzli, hüquqdan uzaq hərəkət olar mı? Və məsələ də burasındadır ki, bilirsiniz, ümumiyyətlə, əgər o məhkəmədə özünə hörmət edən hüquqşünas olsaydı, o hakimlər ki, qərar çıxarlar, onlar həqiqətən hüquqşünas olsaydılar, hətta təsir altında olsaydılar belə, bu cür bir abırçı qərarlar qəbul etməzdilər. Amma məsələ burasındadır ki, bu Avropa İnsan Haqları Məhkəməsi 2012-ci ildən üzvbəri Sorosun yuvasına çevrilib. Oradakı 100 hakimdən 50-dən çoxu ümumiyyətlə hakim köməkçisi belə işləməyiblər. Birdən-birə Avropa Şurası İnsan Haqları Məhkəməsinə gətirilib, hakim təyin ediliblər. Çünki o 2012-ci ildə prosedur dəyişikliyindən sonra Avropa Şurası İnsan Haqları Məhkəməsinə GHT-lər də öz namizədlərini göndərə bilərdi və nəticədə belə bir biabırçı bir vəziyyət alınır. İndi mən sizdən soruşuram, belə bir məhkəmənin Azərbaycan yurisdiksiyasını tanımalıdır, yoxsa yox? Bunun üzərində bizim görkəmli hüquqşünaslarımız var, onlar dəqiqlə düşünməlidirlər. Amma məsələ burasından başqa bir qərəzi ortaya çıxarmaq üçün başqa bir fakt deyim. Siz bilirsiniz ki, bu Leyla Yunus, bizim yaxşı tanıdığımız Leyla Yunus, həbsdə olarkən Avropa diplomatları və yaxud diplomat adı altında fəaliyyət göstərən kəşfiyyatçıları demək olar ki, gündə bir neçə dəfə onun yanındaydılar. Onunla bağlı həmən məhkəmə çox sürətlə qərar çıxartdığı halda, yəni bu prioritet qərarlar sırasında olduğu halda. Amma hay girovluğunda əziyyət çəkən bizim o iki soydaşımızla bağlı. Bu məsələ düz 2 il uzadıldı. Halbuki prioritet qərarlar o zaman çıxarılır ki, həmin adam və yaxud haqqında başqalarının adından şikayət verilən adam təhlükəli bir vəziyyət altındadır. Necə olur? Bu əslində onlara nəyin prioritet olunmadığını göstərir. Amma hay girovluğunda olanı ki, yox. Yəni, bax, bütün bunlar, indi mən sizə çox, sadəcə bir neçə faktı sadaladım. Yüzlərlə belə bir fakt var. Ona görə də mən fikirləşirəm ki, 2001-ci ildən üzvbəri Avropa Şurası bütövlükdə üzərinə götürdüyü öhdəliyi yerinə yetirməyibsə, üzərinə öhdəlik götürmüşdü ki, Azərbaycanla Ermənistan arasındakı bu məsələ Azərbaycan torpaqlarının işğaldan azad olunması baş verəcək sülh yolu ilə. Və onun institutlarından biri Avropa İnsan Haqları Məhkəməsi bu cür davranırsa, Avropa Şurası Parlament Assambleyası bütövlükdə Fransanın və Almaniyanın diktəsi ilə hərəkət edirsə, onda bizim bu qurumda qalıb-qalmamağımız nə dərəcədə doğrudur? Bizim Avropa Şurasında qalıb-qalmamağımızdan danışdı Sahib müəllim. Siz necə düşünürsünüz? Qalmalıyıq yoxsa yox? Bizə Avropa Şurası lazımdır yoxsa biz Avropa Şurasına lazımıq? Təəssüflər olsun ki, biz Azərbaycana yönəlik qərəzli münasibətin fərqindəyik. Və bu artıq uzun müddətdir ki, davam edir. Düzdür, Avropa Şurası Parlament Assambleyasında Azərbaycanın xeyrinə 2 qətnamə qəbul edilmişdi. 2005-ci ildə bir qətnamə qəbul edilmişdi və orada da göstərilirdi ki, ATƏT-in Minsk qrupunun vasitəçiliyi ilə həyata keçirən proses və Azərbaycan torpaqları işğal altındadır, işğaldan azad olunmalıdır. Azərbaycan vətəndaşları öz
dede baba yurtlarına qayıtmadılar. Qarabağdan söhbət gedirdi. Və bir də 2016-cı ildə Sərsəng Suanbari ilə bağlı bir qətnamə qəbul edildi. Orada da həmin qətnamənin 9 bəndindən ikisində, 3-cü və 4-cü bəndində konkret olaraq Azərbaycan torpaqlarının işğal altında olması faktı təsdiqlənirdi və su ehtiyatlarından bir dövlətə qarşı siyasi təzyiq vasitəsi kimi istifadə olunması pislənirdi. Amma biz bu dövr ərzində, 2001-ci ildən bu yana gələn dövr ərzində Avropa Şurasının bir üzvünün, digər Avropa Şurasının digər üzvünün torpaqlarını işğalda saxlaması faktı ilə yanaşı, həmin işğalçı tərəfə hər hansı bir sanksiyanın tətbiq edilməsinə şahidlik eləmədik. Bir dəfə də olsun Ermənistana qarşı hansısa bir formada sanksiya tətbiq edilməsi, ən azından olan səs vermə hüququndan məhrum edilməsi ilə bağlı çağırış belə edilmədi və bu məsələ göz ardına verildi. Amma Azərbaycan öz torpaqlarını işğaldan azad elədi, Azərbaycan öz ərazilərində sərhəd buraxılış məntəqəsi qoydu, öz beynəlxalq hüquqla təsbit olunmuş hüquqlarını bərpa elədi, ərazi bütövlüyünü bərpa elədi. Bundan sonra Azərbaycanın üzərinə daha total formada gəlinməyə başladı. Həm aprel o sərhəd buraxılış məntəqəsi qoyulandan sonra, həm də 19-20 sentyabrda ərazi bütövlüyümüz bərpa olunandan sonra, terrorçulara qarşı antiterror tədbirləri həyata keçiriləndən sonra Azərbaycanın üzərinə gəldi, iki qətnamə qəbul olundu və nəhayətdə də çağırışlar da elə o vaxtdan vardı ki, Azərbaycan səs vermə hüququndan məhrum edilsin. Bu dəfə səs vermə hüququ ilə yanaşı Azərbaycanın nümayəndə heyətinin mandatını belə təsdiqləmədilər. Yəni, biz də çox mən hesab edirəm ki, doğru düzgün qərar verdik. Qeyri-müəyyən müddətə Avropa Şurası Parlament Assambleyasında fəaliyyətimizi dayandırdıq. Amma növbəti etapda sözün açığı mən istəməzdim ki, biz Avropa təsisatları ilə münasibətləri bir dəfəlik qıraq. Çünki Azərbaycan Avropanın bir parçasıdır. Bu günləri Avropanın, bəli, həqiqətən də Azərbaycanda bəlkə daha çox ehtiyacı var, xüsusilə də enerji daşıyıcıları baxımından. Azərbaycan bugün Avropanın enerji təhlükəsinin bir parçasına çevrilibdir. Bugün Avropa İttifaqının 8 ölkəsinə biz qaz veririk. Təəssüf keçirdim. Çünki bəzi ölkələrin adları orada olmalı deyildi bəncə. O da biraz müzakirə oluna biləcək mövzudur. Çünki o ölkələrin hakimiyyətdə olan partiyaları var, müxalifətdə olan partiyaları var olan hər biri fərqli mövqədən çıxışlar eləyə bilərlər. Bu məsələni də nəzərə almalıdır. Amma təbii ki, bizə strateji müttəfiqlərimiz olan, bizə yaxın olan, bizim dəstək verdiyimiz bir sıra ölkələr var ki, onları biz Azərbaycanın müdafiə edən cərgədə görmək istəyərdik, bunu görmədik. Bu da bir ciddi məsələdir. Bundan sonraki dönəmdə isə bugün elə bir vəziyyət yaranıb ki, baxın, bir il ərzində Avropa Şurası Parlament Assambleyasına sədr seçiləcək, sədr seçkiləri olacaq. Azərbaycan o seçkilərdə iştirak eləməyəcək. Məcburi surətdə belə bir situasiyanı biz yaratmamışıq, özləri yaradıblar. Haqqında danışdığımız Avropa İnsan Haqları Məhkəməsinə hakimlər təyin olunacaqlar. O hakimlərin təyinatında da yəni biz iştirak eləməyəcək, nümayəndə heyətimiz iştirak eləməyəcək. Elə olacağı təqdirdə haqlı bir sual da yaranır ki, biz o insanların seçkilərində iştirak eləmədən, o qurumların formalaşmasını, digər qurumlar formalaşacaq bir il ərzində. İştirak eləmiriksə, onların bu vaxta qədər onsuz da biz iştirak elədiyimiz dövrdə belə haqsız münasibət bəsləyirlər. Bundan sonraki dönəmdə Azərbaycana yönəlik qərarlarını icra etməyə məcburuq mu, borcluyuq mu? Bu sual ortaya çıxır və bu günlər bir məlumat da getdi mətbuatda ki, Azərbaycan Prezident Administrasiyası, Milli Məclis və Xarici İşlər Nazirliyinin ekspertlərindən ibarət bir komissiya bu məsələ ilə bağlı araşdırmalara, müzakirələrə başlayıbdır. Təbii ki, o sahənin adamları və bizim bilmədiyimiz bir sıra məsələlərin də müzakirəsini apararaq bununla bağlı qərar verəcəklər. İstənilən halda, hər bir halda Azərbaycanın dövlət maraqları hər şeydən üstündür. Və Azərbaycanın dövlət maraqları, milli maraqlarımız təmsil olunan qurumlarda fəaliyyətimiz daha məqbuldur. Nəinki bizim dövlət maraqlarımıza zidd addımlar atan qurumlarda iştirak təbii ki, mütləq mənada ciddi araşdırılmalı və bununla bağlı qərar verilməlidir. Çexiya parlamentarilərinin bir üzvü və Çexiya parlamentinin deputatlar palatasının rəhbəri sabah Bakıya gəlir. Bugün İrəvandaydı və qeyd edib ki, biz Bakıda erməni xalqına dəstəyimizi ifadə edəcəyik. Xoş gəlir.
Biz önce icazenizle Aruzxan müəllim dediği bu qətnamələrlə bağlı onu hatırlatmak istəyirəm ki, əslində Avropa Şurasında ilk qətnamə Azərbaycan torpaqlarının işğal altında olması ilə bağlı. Hələ Cənab Prezident bizim Avropa Şurasındakı nümayəndə heyətimizə rəhbərlik edən zaman qəbul edilmişdi. Bu üçüncü idi. Və Avropa Şurası da bütövlükdə Azərbaycana qarşı üç qətnamə qəbul etdi. Onlardan biri 2-ci Qarabağ Savaşından sonra oldu 2020-ci ildə. Sonra 2022-ci ilin yayında o Laçınla sərhəddə baş verən olaylardan sonra bir də 2023-cü ilin oktyabr ayında. Bu suverenliyimizi tam təmin etdikdən sonra. Və hər üçün də sanksiya məsələləsi qaldırıldı. Halbuki o üç qətnamənin heç birində bütün bunlar yoxudur. Etnik təmizləmə faktoru ortada ola-ola, 1 milyondan artıq qaçqın və köçkün ortada ola-ola, Xocalı soyqırımı kimi bir vəhşilik ortada ola-ola, bunların heç biri yox idi. Ona görə də biz heç bir Avropa institutları ilə əlaqəni kəsmək istəmirik. Amma o institutlar bizim üzərimizdə ağalıq edə bilməz. O institutlar biz haqlı olduğumuz yerdə bizi haqsız çıxara bilməzlər. Və o institutlar bizə, milli radəmizin əleyhinə nəsə diktə edə bilməzlər. Biz o Avropa Şurası Parlament Assambleyasındakı o ölkələrdən deyirik ki, təmsilçiləri hansı ki səs vermədilər, bizimlə eyni vəziyyətdə olduqları halda. Halbuki artıq bizimlə eyni vəziyyətdə deyirlər. Çünki biz torpaqlarımızı azad etmişik. Hələ, amma onlar edə bilməyiblər. Bu, bizə qarşı heç bir şey deyildi. Bu ilk növbədə özlərinə qarşıydı. Bu, onu göstərir ki, onlar öz milli maraqlarından çıxış edə bilmirlər qərbin təzyiqləri qarşısında Azərbaycandan fərqli olaraq. Ona görə də Azərbaycandan fərqli olaraq öz torpaqlarını azad edə bilməyəcəklər. Yəni, bu cür elitayla, bu cür davranışla onlar torpaqlarını azad edə bilməyəcəklər. Çexiya parlamentinin konkret olaraq xanım sədrinə gəldikdə, bilirsiniz, indi Pekarova, Adamova, əgər bütün bunlar doğrudan da deyibsə, bu, onu göstərir ki, regiondakı vəzi haqda Çexiyanın, onun ölkəsinin Skoda avtomobilləri ondan daha çox məlumatlıdır. Baxmayaraq ki, həmən Skoda avtomobilləri də bilirsiniz ki, Yaponiyanın da, Cənubi Koreyanın da, hətta Çinin də buraxdıqları son zamanlar əksər avtomobilləri həm keyfiyyət baxımından, həm də digər göstəricilər baxımından uduzur. Xanım sədir yaxşı bilməlidir ki, sülh təklifi ilə, təşəbbüsü ilə ilk çıxış edən Azərbaycan olub. Məhz Azərbaycan. Azərbaycana nəyə təzyiq edəcəklər? Azərbaycanı nəyə dəvət edəcəklər? Və Azərbaycan Sudetdəki o 3 milyon almanları çıxaran Çexiyadan fərqli olaraq alman faşistlərindən daha amansızcasına azərbaycanlılara qarşı davranan haylarla o cür davranmadı. Əksinə, ən yüksək səviyyədə, cənab prezident səviyyəsində deyildi ki, vətəndaşlığımızı qəbul edin və Azərbaycan vətəndaşları olaraq bizim torpaqlarda yaşayın. Yəni, bu baxımla Adamova kimlər bizə nəsə deyəcək, bizi nəyəsə çağıracaq ən axırıncı adamlardırlar. Əgər dedikləri doğrudursa, ona görə də dediklərinə fikir versin və ümumiyyətlə, ondan əvvəl Hollandiyanın Xarici İşlər Nazirliyinin açıqlaması vardı və o açıqlamanın nə ilə nəticələndiyini də o xanım hər halda bilməmiş deyil. Mənim ümumiyyətlə bu məsələyə yanaşmam məhz bundan ibarətdir. Sonda sizin də fikirlərinizi öyrənək xanım sədrin çıxışı ilə bağlı. Bir də bir məqama da istərdim fikrinizi öyrənim. Alen Simonyan güzgü effekti ilə Azərbaycan Konstitusiyasında dəyişiklik eləməyə təklif edir. Sahib mənim kifayət qədər aydın izah elədi bu məsələ ilə bağlı mövqeyi. Mən hesab edirəm ki, bu xanım ya həddən artıq diletantdır. Çünki ertəsi günü Azərbaycana gələcək, bunu bilir və sülh təşəbbüsü ilə çıxış eləmək istəyən adam təbii ki, tərəfsiz olmalıdır və ən azından danışıqlarına fikir verməli idi. Ya həqiqətən də çox diletant bir adamdır, yaxud da ki, nəyinsə müqabilində çox ciddi qərəzlə mövqe sərgiləyir və hesab edirəm ki, hər sabah onun Azərbaycana səfəri baş tutacaqsa, o zaman Azərbaycanda ona bu məsələlər ciddi sürətdə çatdırılacaq, diqqətinə çatdırılacaq. İndi hansı mövqeyə gələcək, bu da təbii ki, özünün xarakterindən uyğun olan məsələdir, bunu görəcək. O ki, qaldı Alen Simonyanın açıqlamasına, elə həmin o xanımla görüşdə
Ona verilen suala cevap olarak deyib ki, sual belə olub ki, Azərbaycan hakimiyyətinin, Azərbaycan tərəfinin təkidiyle Ermənistan konstitusiyasının dəyişilməsindən söhbət gedir və o deyir, əslində maraqlı məsələyə toxunur. Deyir ki, Ermənistan, erməni xalqı bilməlidir. Bu, bugünkü mövcudluğu ilə hara gedir? Böyük Ermənistan yaratmağa mı hədəflənibdir, yəni müstəqiliyi əldə eləyəndən sonra? Yoxsa bugünkü Ermənistanın təhlükəsini və Ermənistan ermənilərin təhlükəsini qorumaq məsələsi əsas prioritet məsələdir. Bununla bağlı da Ermənistan konstitusiyasına bir sıra dəyişikliklər edilməsi nəzərdə tutulmalıdır. Eyni zamanda deyir ki, Azərbaycan konstitusiyasında da bu məsələ ilə bağlı dəyişdirilməli olan məsələlər var. Halbuki erməni konstitusiyasında, preambulasında, eləcə də ermənilərin 91-ci il müstəqilliyi haqqında açıq mətnində həm Türkiyəyə, həm Azərbaycana ərazi diyalı var. Azərbaycan konstitusiyasında var mı? Bu yoxdur. Yəni ermənilər növbəti dəfə bu cür güzgət effekti ilə bunlar məsələlərə belə iki tərəfli yanaşma sərgiləməklə güya ədalət mövqe sərgiləyirlər. Bütün dünyaya bu cürə çatdırmaq istəyirlər. Amma əslində növbəti erməni riyakarlığıdır və bundan əvvəl də Paşinyan güzgü effekti ilə güya qoşunların geri çəkilməsi, silahlar üzərində nəzarət, qarşılıqlı nəzarət mexanizminin formalaşması. Bu da hesab edirəm ki, sülhün tezliklə bağlanmasına deyil, əksinə bu prosesin uzanmasına, yubadılmasına xidmət edən açıqlamalardır. Burada bir kəlmə deyəm, bilirsiniz, ümumiyyətlə onlar nəyi nəzərdə tuturlar? Bu güzgü effektliyə deyəndə. Azərbaycan, bilirsiniz ki, bu 18 oktyabrla bağlı bu qanunda Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi və 18 oktyabrda Azərbaycan məhz bu Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi göstərilir və bu da müstəqilliyin 18 oktyabrda müstəqilliyin bərpa edilməsi tarixi kimi göstərilir. Bunlar Azərbaycanın Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi çıxış etməsindən qorxuya düşürlər. Çünki Arzuman müəllim bayaq dedi ki, ərazi məsələləri var. Ki 18-ci il, 20-ci il xəritələri var. Ona görə bunlar bunu edirlər. Amma özlərində belə bir şey yoxdur. Özləri əslində bilərəkdən bu cür varis kimi iştirak etmirlər. Çünki əgər bunlar Ararat Respublikasının varisi kimi özlərini deməli təsdiqləsələr, onda 9000 kvadrat kilometrlik cəmsi ərazi vardı. İndi 29000 kvadratdan söhbət gedir. Hardan çıxır? Bu qədər bu məsələlər ortaya çıxacaq. Məhz budur, yəni oradan da cəfəngiyyət və anlamsız bir məsələdir. Müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Qeyd edək ki, qonaqlarımız parlamentin deputatı Sahib Əliyev və Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə idi. Bəli, Azərbaycan, Ermənistan şərti sərhədində növbəti dəfə iki tərəf arasında görüş keçirildi. Və görüşlə bağlı heç bir məlumat və təfərrüat nə Azərbaycan, nə də Ermənistan mediasında hələ ki paylaşılmayıb. İnanaq ki, Ermənistan haqqın yoluna gələcək. Güzgü effektindən danışırlar, ancaq güzgüyə arada baxmaq lazımdır. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.